Ə, salam əziz abtrentlər və müdavimlər. Bugünkü dərsimiz ə, Vikinglər haqqında olacaq. Vikinglərin ə, belə deyim ki, 9-10-cu əsrlərdə ə, müəyyən görüşləri və sonradan isə məskunlaşması haqqında ə, geniş məlumat verməyə çalışacağam. Əsasən Skandinaviya ərazisində yaşayıırdı. Skandinaviya dedikdə nəzərdə tutulan yer hal-hazırda Norveç, yəni Norveç dövlətinin yerləşdiyi ərazidir. Yəni Skandinaviya yarımadasıdır. Orada həm Norveç, həm də İsveç dövlətləri yerləşir. Və buna görə də, yəni Norveç dedim ki, yəni şimal sözünə görə, "nol" sözünə görə yaddaşda daha ə, yaxşı qalsın. Skandinaviada yaşayan Vikinglərin əsas işləri nə idi? Ə, dəniz qırağına yaxın olduğu üçün gəmiləri ən yaxşı gəmi düzəldənlər idi dövrünü. Finiqiyalılar kimi. Bax bu şəkildə də yada saxlaya bilərsiniz. Finiqiyalılarla əlaqələndirə bilərik. Bundan başqa və onların niyyəti nə idi? Yeni ərazilər və qəlimətlər ələ keçirmək məqsədi ilə çox böyük yürüşlərə təşkil etmişdirlər. Onların Avropaya xüsusi yürüşünün səbəbi ondan ibarət idi ki, 9-10-cu əsrlərdə bildiyimiz kimi Avropada belə deyim ki, dağınıqlıq dövrü olduğu üçün Avropanı işğal eləmək onlar üçün daha rahat idi çünki Ə, dövlət forması ə, parçalanmış vəziyyətdə idi və o belə deyim də zəifləmiş bir yeri işğal etmək daha asan idi. Ona görə də Vikinglər bu əraziləri işğal etməkdə Avropanı birinci ə, məqsəd qoymuşdular. Bundan əlavə 1000-ci ildə onlar Şimali Amerikaya gedib çıxdılar. Ə, bu dövrdə onları dayandıran çox maraqlı bir səbəb var. Bütün yürüşlərini dayandırmağa səbəbi Avropa iqlimində baş verən istiləşməyə görə Artıq Vikinglər oturaq həyata keçdiyi üçün bu zaman onlarda e, məsələn yeni qəhrəmlər ələ keçirməyə yox, artıq oturaq həyata öyrəşməyə maraq yarandı və onların bütün yürüüşlərinin, dağıdıcı yürüüşlərinin qarşısını havaların, Avropada havanın istiləşməsi Viking yürüüşlərinin qarşısını aldı. Hər birinizə dinlədiyiniz üçün təşəkkür edirəm. Yəni Avropanı ə, belə deyim ki, elə bir ki, bəladan qurtaran nə olur? Sadəcə havanın müsbət formada dəyişməsi və bununla da artıq ə, belə deyim ki, yeni həyata baxış ə, yarandı. Vikinglərdə və buna görə də artıq Vikingdə belə deyim, otraq həyata keçməyə yürüüşləri Avropa və Azərbaycan yürüüşlərinin qarşısı kəsilmiş oldu.